Müdafiə xətti insan hüquqlarını müdafiə edən bir təşkilatın, bir platformanın bir ayı ərzində insan hüquqlarının vəziyyəti barədə e, hesabatı olub. Aprelin 18-də, dünən Azərbaycanlılar Müdafiə Xətti Hüquq Müdafiə Təşkilatı mart ayı ərzində ölkədə bu sahədə vəziyyətə dair hesabatı təqdim edib. Qurumun icraçı direktoru Fərsəfəlo bu dövrdə 9 az yaşlı Nərvən Quliyevanın ölümü ilə bağlı iş ayırılıb. Əsasən, o təhsildirlər İlkin Süleymanovun işi üzrə istər istinzaq, istərsə də məhkəmə prosesi zamanı noksanlar və pozuntular qeyd edir. Bu, işarə edib ki, Sintaq əsir qafili müəyyən etməyib və alaşdırmanı nor formal aparıb. Səfər Oğlu müxalifət yönlü Demokratiya 18 cərakeatına polis təzyiqinə və onun ofisinin bağlanması məsələsinə də toxunub. Hüquqların pozulması ilə bağlı daha bir fakt Azərbaycan Xalq Şəfəsi partiyasının fəali Şahin Haciyevin həbsi oldu. Səfərov siyasi mühacirlərin Almaniyadan deportasiya faktlarını diqqətə çatdırıb. Onlar narkotik maddənin yayılması ittihamı ilə həbs olunurlar. Əsasən o Samir Aşirovun və deportasiya edildikdən sonra Azərbaycanda məhkəmə edilmiş əvvəlki 4 siyasi mühacirin işlərini xatırladıb. Səfərov vətəndaş və İnkişaf partiyasının sədri Əliyevin işini ayırıp Azərbaycanda İlk dəfədir ki, siyasi partiyanın lideri öz fikrinə görə məhkəmə edilib. Prüf Səfərov vurğulayıb. Müdafiə xəttinin hesabatı təşkilatın Facebook hesabında müntəzəm olaraq dərc olunur. Deməli, əziz izləyicilər, bu gün, bu gün saat axşam saat 7-də bu müdafiə xəttinin e, icraçı direktoru Rüşət Səfərov canlı yayında olacaq Coral TV-də və canlı yayında biz bu hadisələri müzakirə edəcəyik. Müdafiə xəttinin ümumiyyətlə insan hüquq hüquqlar nöqteyi-dəçədə son dərəcə ağır və gərgin olaraq qalır. Bizim hələ bir Salih Höstəmli məsələsi də var. Deməli Salih Höstəmlinin işi var, digər siyasi məqbuslar var. İndi burada <coughs> məhkəmə işlərini qeyd edediklər Çox hörmətli müdafiə xətti, amma Qoral TV-ni də məhkəməyə verənlərin istəklərini qeyd etmək lazımdır. Yoxsa ə, bizim hüquqlarımız insan hüquqları anlaşmasına girmirmi? Məsələn, digər hesabatlarda da həm bizi Moskvada yaşaya və özünü is adamadlandıran bir Əcəlbə adlı bir adam məhkəməyə verib, Frank Ilkapo adlı, həm bizi etibar ə, Əliyev adlı bir deputat məhkəməyə verib. Cavanşir Feyziyov adlı bir deputat jurnalistləri hədələdi, ağzına gələn yazdı. O da hüquq müdafiəsidirmi? Yəni bütün bu məsələlərin hamısı haqqında axşam Mülfət Səfərovla canlı yayında olacaq İnsan hüquqları Qoral TV-nin prioritet mövzusu olaraq qaldı.